Səni bizim Türkan'a bənzədirlər, Türkan xanıma. Bəli, bizi bir-birimizə bənzədirlər. Özə oxu stili, mahnı... Yox, oxu stilimiz... Bənzəmir, düşünmürsünüz, bənzəyir. Yox, indi ola bilər, nə bilim, valla, mən kimisə... Siz de İnci xanımdır, ona görə bəkə... Aydana, səndə vakal var, gözlə, bizə də sualımız var da, mən də sualımı verim. Sənin vakalın var, mən də sualım. Acele. Ben ne gördüm? Harici görünüşümüz oxşuyur ve yine deyirəm, ben bu sual bir de verilmişti elə ARB kanalında. Bəli. Rəfiqə elə burada oturmuşdu. Yoxsa? Yox, sənət dostu yoxdur biz. Tata! Bax, qorxuram. Bax, bir baxlar var idi da, Röya, Natavan. Mənim sənət dostudur bu cümlə. Natavan, Röya, bir de şey var idi da, Elnara. Bunlar üçlüydü. Sonra bir vaxtlar kesenden sonra Şəbnəm xanım da deyirsən sinəyini vaxta çıxdı. Şəbnəm Qayramanova, Türkan Vəlizadə və sən. Onların münasibəti şuralara yaxşıdır. Sizdən ətərdir o münasibət. Sənət dostudurlar. Valla məndə onlarla necədirsə onlarda da bir-birinlə elədir. Gəl buradan çıxar. Biz hamı sənət dostuyuq. Zeynəb xanım. Yəni belə, amma şəxsi dostuq, münasibət, yəni bir-birini yığmaq, bayramda o hamıya atdığını təbrik ki, ona da atmaq. Yaxşı, Aycənə, ikinci bir dənə partlayış gəlsin. Sadəcə, partlayışların vaxtlardır. Bu dəqiqədə gəlmədi, nə vaxt gəlsin? Yəni, Türkan Pərvizlə getdi, dedi. Vasifi ona görə mi seçdim bu? Duet ona görə mi yarandı? Biz Vasiflə dostuyduq. Sağ olsun, Vasif sadəcə mənim irəri, yəni pillə qalxmaq, yəni bir təkan olmaq üçün Vasif mənə dostluq. Yeri gəlmişəm, Vasifin də vakalı var, abir üstə. Vasifin vakalı da var, ürək. Əsas odur, Vasifin ürəyi var. Əsas odur, ürəkdir və Vasifdə... Demək siz Pərvizin ürəyi yoxdur. Yox, Pərvizdə mənə nə Pərvizdən Türkan davışsın, mənə nə davışsın.